Artıq 5 aydır ki, koronavirus səbəbindən ölkədə karantin rejimi tətbiq edilir. Karantin səbəbindən ölkədə bir çox özəl sektorlar fəaliyyətini dayandırıb, iş yerləri qapadılıb. Beləliklə də yoxsulluğun səviyyəsi daha da artıb. Əhalinin çox hissəsi evdə oturub, işsiz, gücsüz. Mənim anam xəstə ola-ola, mən onun yanına mən gələ bilmirəm. İş yox, güc yox, hələ bir tərəfdə bir cür dolanır. O dolanışıqa ziyanı yıraxıb. Ham acından ölür, ham acından qırılır. Yəni iş yerləri bağlıdır, heç bir iş yoxdur. Yəni işləməyə acı, mən özüm cavan olanam, yəni işləyə bilmirəm karantinə görə. İşlər bağlıdır hər yer. Pandemiya dönəmində insanlar ac qalmasın deyə dövlətin ödədiyi 190 manat isə 10 nəfərdən cəmi 3-ünə verildi ya verilmədi. Digərlərinə isə müxtəlif absurd bəhanələrlə imtina mesajı göndərildi. Heç bir rəsmi yerim yoxdur. Özüm də müharibə iştirakçıyam, bu da mənim yaram dəlimdə. Vermirlər, heç hara müraciət etsən vermədi, deyə düşsə düşmür. Müraciət eləmişəm, ancaq deyirlər ki, düşmür, heç yardım da. Məsələn, birinci qrup əlildə heç bir yardım da alamışam. Avqustun 31-də bitəcəyi gözlənilən karantin isə yenidən uzadıldı. Düz sentyabr ayının sonuna kimi. Bu deməkdir ki, dövlət işində, müzeylərdə, açıq havada fəaliyyət göstərən restoranlarda, mağazalarda işləyən vətəndaşları çıxmaq şərti ilə insanlar daha bir ay işsiz, yəni ac qalacaqlar. Bu kritik vəziyyətin daha nə qədər uzanacağı isə bəlli deyil. Dünya ölkələri isə sərt karantin rejimindən aylar öncə çıxıblar, normal yaşayışlarına qayıdıblar. İnsanlar sosial məsafəni gözləyib, gigiyena qaydalarına əməl edərək qaldıqları yerdən həyatlarına davam edirlər. Bizim adı sanı bəlli olmayan, heç öz kollegaları tərəfindən belə tanınmayan deputat xanımlarımız Fatma Yıldırım və Tamam Cəfərovası deyir ki, vaksin tapılana kimi karantin rejimi uzadılmalıdır və biz karantin rejimində yaşamağa məcburuq. Hörmətli Fatma və Tamam xanım, vaksinin nə vaxt tapılacağı bəlli deyil. Sizinsə hər ay dövlət tərəfindən gözlə görülən, əllə tutulan iş görmədiyiniz halda aldığınız maaş bəllidir. Aylıq 2460 manat. İl boyu o qədər ağır işləmişsiniz ki, insanların yaşam səviyyəsinin yaxşılaşması üçün dəridən qabıqdan çıxıb elə qanunlar qəbul etmişsiniz ki, dövlət babamız sizə bu əməyiniz qarşılığında 3 ay yay tətilini yaxşı keçirib dincələsiniz deyə 5190 manat da ödəyib. Belə yerdə deyərlər, toxun acıdan nə xəbərim. Hörmətli deputatlar, nəzərinizə çatdırım ki, insanlar aylardır acdır. Rəsmən qonşu-qonşunun həm külünə, həm çörəyinə möhtac qalıb. Sizsə karantinin uzadılmasının vacibliyindən danışırsınız. Onsuz da indən belə bir ildə karantin uzadılsa, sizə elə bir təsir etməyəcək. Aylıq maaşınızı alırsınız da. Ona görə də ağız dolusu, lazımsız təkliflər edirsiniz. Bu ağıllı təklifləriniz kimə və nəyə xidmət edir? Hörmətli Fatma Yıldırım, 93 sayılı Bərdə şəhər dairəsindən deputat seçilmişsiniz. Seçicinizin halından xəbəriniz varmı? Karantin dönəmində yaşadığı çətinliklərdən xəbərdarsınızmı? Hər gün redaksiyamıza yüzlərlə vətəndaş şikayəti daxil olur. Hamısı da aclıqdan, səfalətdən əziyyət çəkir. Maddi yardım yeməyə bir tikə çörək istəyir. Ancaq o yardımı hər ay vergi ödədiyi dövlətindən, səs verdiyi deputatından yox, xalqından, özü kimi müşkül durumda olan millətindən istəyir. Çünki acı da olsa bilir ki, sizlərdən ona xeyir gələsi deyil. Onsuz da deputatların seçkilərdə iştirak etməkdə bir məqsədi var. Varlanmaq, öz güzaranını yaxşılaşdırmaq, oğluna, qızına günahlamaq. Çətinin lazımı adamların razılığını almaq, seçki kampaniyası zamanı millətin arasında olub bir iki poz verib şəkil çəkdirməkdir. Gerisi, corab söküyü kimi gəlir. Bütün bu sadaladığı miradlar demək olar ki, bütün deputatlara aiddir. Evdə də yaşamaq çox çətindir. Bax, bu kasım sunun üstündə mənim qaynım özünü otladı, müəllimiz Şuşanın atası. Yana-yana üstümə gəldi, ondan da bəri qorxmuşam mən. Çox pis günə düşdüm, ondan da bu baş vurdu, bütün orqanlarımı çıxartdı. Üç dənə orqanlarımı çıxartdı, indi də vurub bronxitimə, qılçıma. Ürəyim gedir, skoru çağırırlar, məni gətirib atırlar skoruya. Baxmırlar, ora gedirəm, nəzarətçi məni qovalıyır, məni təqqir edir, mən xəstədəmam. Mən təqqir edir, heç olmaq lazımdır, mən təqqir edir.
uşaqlarım çox pis vəziyyətdədir. Acından vallahi 2 günlərlə, 3 günlərlə ac qalırlar. Uşaqlara baxa bilmirik, yoldaşım işləmir. Yəni özüm sosial almıram, heç ümumiyyətlə almıram. Yaşayışım da yaxşı deyil. Yəni ki, belədir deyimiz, yaşayışımız pisdir. Yəni belə nə bilim Allah istəyirəm ki, yəni mənə köməklə eləsin. İcra hakimiyyətinə, yəni hər yerə müraciət eləmişəm, yəni kömək eləyən yoxdur mənə. Nə deyim, hamıya müraciət eləmişəm, hamıdan kömək istəmişəm, yəni köməklə eləyən yoxdur bizə. Dolanışığım yoxdur. Evimizdə də yoldaşım da işləmir, özüm də işləmirəm. Heç bir yerdə yəni gəlirimiz yoxdur. Uşağım da xəstədir. Pandemiya vaxtıdır. Uşaqlarım da ac olur, susuz olur. Yəni ki, qazananımız yoxdur, gətirənimiz yoxdur. Yəni ki, beton üstündə qalırıq, yaşayırıq. Yəni uşaqlarım yazıqdır mənim. İstəyirəm ki, yaxşı olsun onlar. Bu bizə göndərilən videolardan sadəcə biridir. Kanalımızı açıp baksanız yüzlərlə belə video verəcəksiniz. Təbii ki, görmək istəsəniz, bir-birindən dəyərli millət vəkilləri, istər təyinatlar, istərsə də seçicinin səsi ilə o posta oturan deputatlar, icazə verin vəzifənizi. Milli Məclisdə o kresloda nəyə görə oturduğunuzu yadınıza salın. Sizin vəzifəniz iqtidarın sözünü xalqa çatdırmaq yox, xalqın sözünü, arzusunu iqtidara çatdırmaqdır. Xalqın rifahını, güzaranı yaxşılaşdırmaq üçün qanun layihələri qəbul etməkdir. Ancaq görünür sizlər ciddi yaddaş pozğunluğu yaşayırsınız. O posta niyə görə oturduğunuzu unudursunuz. Xalqın yox, sizin kimi kresla sahiblərinin rifahı üçün çalışırsınız. Belə bir söz var, gəminin altındakı su onu üzdürər, içindəki susa batırar. Demam o ki, hörmətli iqtidar nümayəndələri, qəbul etdiyiniz qanunlara, qərarlara, verdiyiniz açıqlamalara, atdığınız adımlara diqqət edin.